Virtual Məktəb layihəsi. Virtual.edu.az məsafədən tədris platformasında növbəti fəaliyyət. Təhsil Nazirliyi tərəfindən təqdim olunan resurslar. Microsoft Teams platforması istifadəçiyə müxtəlif resursları sinif kanallarına inteqrasiya etmək imkanı verir. Təhsil Nazirliyi tərəfindən hazırlanmış qiymətləndirmə resurslarını General, Ümumi kanalına və ya fənlərə uyğun kanallara ekranda gördüyünüz formada yeni bölmə kimi əlavə edib faydalana bilərsiniz. Bunun üçün ilk növbədə qiymətləndirmə resurslarını əlavə etmək istədiyimiz kanalı seçək. Kanalı seçdikdən sonra həmin kanala məxsus bölmələrin sonunda müsbət işarəsini seçirik. Bu işarə kanala yeni bölmə əlavə etmək üçün istifadə edilir. Bu işarəni seçdikdən sonra kanalımıza əlavə edə biləcəyimiz tətbiq etmələrin siyahısını görürük. Verilmiş seçimlərdən Website seçimini edirik. Bu zaman açılmış pəncərədə Tab Name bölməsində əlavə edəcəyimiz bölmə üçün ad daxil edirik. URL bölməsində isə Təhsil Nazirliyinin resursları üçün linki əlavə edə bilərik. Nümunə üçün, 3-cü sinif testlərini əlavə edəcəyimiz link testler.edu.az list 3 şəklindədir. Qeyd edək ki, digər siniflərə uyğun elektron testlərin linkini əldə etmək üçün linkdə verilmiş sinifi göstərən sonuncu rəqəmi uyğun olaraq dəyişməlisiniz. Tədrisi rus dilində olan siniflərə uyğun qiymətləndirmə resurslarının linkinin sonundakı ilk rəqəmi isə 12-dir. Tədrisi rus dilində olan ikinci sinifin qiymətləndirmə resursu testler.edu.az list 13 şəklində olacaq. Elektron qiymətləndirmə resurslarının linkini daxil etdikdən sonra Save düyməsinə sıxmaqla yaratdığımız bölməni yaddaşda saxlayırıq.